Hardayıq? Maşdağa buzovun arasında yola cəmi bir 400-500 metr məsafədə. Ana yola, ha, ana ikinci yola yox. Dostlar, Albalıdan gələndə Çiləgər deyil. Albalıdan gələndə ana yola 400 neçə metr demişdi, hə, ev sahibi Asfaltdan arası 100 metr, 150 metr. məsafə. Əxi gözəldir da. Vallah Turan, kim gözəldir da. istəyir yarı tikili ev, Hə. gəlsin alsın öz dizaynına da uyğun, ürəyi istədiyi kimi də remont eləsin, yaşasın. Bundan Qırqovul artıq beton kəmərini çəkir. Və yaxud da kiminsə pulu varsa da alsın, remont eləsin, bir 15-20 min, 10 min, nə bilim indi nəsə də da deməyək, xeyrinə götürsün, satsın. Ver mənə Ölkəmiz hər göstərim şərait yaradır ki, neyləyin, işləyin. oranı. Ver mənə. Axı nə oldu? Göstərimdə yıxılarsan. Axı yıxılaq da. zalıdır. Çox genişdir maşallah. Ha Burada dostlar. belə Mətbəxdir. Mətbəxdir. 2 dənə yataqdır. Hündür kürsülü Ay evdir, axı nə qoşa gözəldir daşdır. bunun yataq otağı, Burada qonaq podvallardan otağı da nə bir dənə qədərdir. keçid var. Bəli, bəli. Burada sanitar qovşağı. Qiymət olaraq dostlar 33 min manata təcili satılır. Pəncərələr də qoyulubdur. Pəncərə Qoyulub, qoyulub, bəli, qapı suyuna qoyulub. qədər də çəkib. Sənədlər də dir qaydasındadır. 050 756 00 47 tələsin Takip dostlar, atıb, rəy takip atın. yazın. Rəy yazın. Turan bəy bəyənsin.